İlhami İsmailova, Mingəçevir Dövlət Universitetinin baş müəllimi. Psixologiyadan mövzum isə duyğulardır. İdrak prosesləri bəhsinə başlayırıq. Yəni bu idrak prosesləri bəhsinin öyrənilməsi tələbə üçün nə dərəcədə əhəmiyyətlidir? Yəni şagirdlərin potensial imkanlarını, idrak imkanlarını bilmədən onların potensial imkanlarını müəyyənləşdirmək qeyri-mümkündür. Yəni gələcəkdə bu şagirdlər üçün idrakının imkanlarını, onların potensial imkanlarını üzə çıxartmaq baxımından, yəni idrak proseslərini öyrənmək çox əhəmiyyətlidir. Yəni gələcəkdə uşaqlara fərdi yanaşmaq üçün bunu bilmək əhəmiyyətlidir. Ümumiyyətlə biz qeyd etmişdik ki, psixika 3 qrupa bölünür. Psixi proseslər, psixi hallar, psixi xassələr. Proses latın sözü olub, hər hansı bir işin başlanması, davam etməsi mənasındadır. İnsan həmişə inkişafda olan bir varlıq olduğuna görə biz insana, yəni insanda baş verən hər bir şeyə bir proses kimi yanaşırıq. Ancaq dar mənada proses dedikdə idrak prosesləri nəzərdə tutulur. İdrak prosesləri emosional və iradi proseslər birlikdə psixi proseslər adlanır. İdrak proseslərinə duyğu, qavrayış, diqqət, hafizə, nitq, təfəkkür və təxəyyül aiddir. İdrak insandan xaricdə mövcud olan obyektiv aləmin onun hiss üzvlərinə təsirindən yaranan, yəni beyninə təsirindən yaranan inkişaf prosesidir. Burada artıq subyektlə obyektin qarşılıqlı əlaqəsi ön plana çıxır. Belə qarşılıqlı münasibət baş verməsə, yəni idrak prosesi baş verməz. İdrak prosesləri, yəni idrakın müxtəlif forma və səviyyələri var. Ümumiyyətlə, inkişafın özünün də formaları aktiv və pasiv olaraq iki yerə bölünür. Məlum məsələdir ki, psixi inkişaf səviyyəsində artıq aktiv inkişafdan söhbət gedə bilər. Çünki qeyri-üzvü aləmdəki inkişafda pasivlik var. Yəni, biz mexaniki inkişafa misal olaraq güzgünü göstərmişdik ki, güzgünün qarşısında insan müxtəlif hərəkətlər etsə də, yəni güzgü onu əks etdirsə də, güzgü bu əks etmədən istifadə etmir. İnsan isə ətraf gerçəkliklə əlaqəsində güzgüdək kimi hərəkət eləmir. Artıq psixikanın olması, yəni xüsusi olaraq şuurun bu prosesə qoşulması artıq psixikanın məzmun və keyfiyyət tərəfinə müsbət təsir göstərir. Biz aktiv inkişafdan biz heyvanlar aləminə də nəzər yetirsək, heyvanın psixikasına mənsub olan cəhətlər də, yəni hardasa insanın psixikasına, strukturuna daxil olan cəhətlərə oxşardır. Ancaq burada yenə də qeyd etdiyimiz kimi şuur bu prosesə qoşulması insanın ətraf gerçəkləşə, bələdləşməsini və gələcəkdə onun, yəni gələcəyə doğru istiqamətlənməsinə zəmin yaradır. Ümumiyyətlə, psixika artıq vasitəsizdən vasitəliyə doğru inkişaf eləyir. Biz qeyd etdiyimiz kimi idrakın müxtəlif qeyd elədik səviyyələri var. Hissi idrak, yəni idrak iki səviyyədədir. Hissi və məntiqi olaraq iki yerə bölünür. Ancaq bunların bir-birinə əlaqələndirən aralıq, xüsusilə də təfəkkür, xüsusilə də hafizənin təsəvvürlər mərhələsi hissi idrakla məntiqi idrakı bir-birlə əlaqələndirir. Hissi idrakı biz duyğu və qavrayışa aid edirik. Hissi idrak nisbətən aşağı səviyyədir, bəsit səviyyədir, ali səviyyə isə məntiqi səviyyədir. Hissi idrakı qeyd elədik, duyğu və qavrayış aiddir. Duyğu ən bəsit idrak prosesidir. Ancaq bu idrak prosesinin olması digər idrak proseslərinin yəni olmasına dəlalət edir. Yəni duyğu olmasa digər idrak proseslərinin də baş verməsi mümkün olmaz. Duyğu indiki anda hiss üzvlərinə təsir edən cisim və hadisələrin ən mühüm əlamət və xassələrinin beyində inkişafından ibarət olan psixi prosesdir. Duyğu emosional boyaya malikdir. Duyğu, yəni səsin, təzyiqin, işığın, temperaturun təyini duyğu vasitəsilə mümkündür. Emosional boyaya mənsub olması isə onda özünü göstərir ki, insanda məsəl üçün qırmızı rəng insanı coşdurur, mavi rəng insanı sakitləşdirir. İki cisimdən, yəni biri qara, biri ağdırsa, ağ qaraya nisbətən yüngül görünür. Bir də duyğu prosesində təkmodallıdır. Yəni, duyğunun baş verməsi üçün analizator fəaliyyət halına gəlməlidir. Analizator isə 3 hissədən ibarətdir. Yəni, bu 3 hissədən biri zədələnərsə, insanın yəni, duyğu prosesində problemlər yarana bilər və yaxud da duyğu baş verə bilməz.
Duyğu, biz həm duyğu üzvləri bilirik ki, 5 duyğu üzvümüz var. Bu duyğu üzvlərinə görə biz duyğunun növləri ayıra bilərik. Görmək, eşitmək, dad bilmək, iyi bilmək, dəri duyğuları və yaxud da lamsa duyğuları. Başqa baxımdan isə biz qeyd elədik ki, analizatorlarla əlaqədardır. Qıcıqlayıcıların müəyyən reseptorlara təsirinin nəticəsində meydana gəlir duyğu. Ona görə də qıcıqlayıcıların təsiri nəticəsi ilə əlaqədar olaraq biz duyğuları 3 növə bölürük. Ekstroreseptiv duyğular, bunların reseptorları bədənin səthində yerləşir. O qeyd elədiyimiz 5 duyğu orqanına mənsub olan o duyğular deməli ekstroreseptiv duyğulara aiddir. Sonra introreseptiv duyğular, bu onun reseptorları deməli bədənin daxili orqanlarda yerləşir. Ağrı duyğusudur, yəni aclıq, susuzluq və digər duyğular haqqında informasiyanı həmin duyğular verir. Yəni introreseptiv duyğular. Proprioreseptiv duyğular isə o nəfəzəllərdə yerləşir, bədənin müvazinətini təyin edir. Ümumiyyətlə duyğular haqqında danışanda onu da qeyd etmək lazımdır ki, heyvanlar aləminə mənsub olan yəni heyvanları biz nəzərdən keçirsək, bəlli məsələdir ki, bəzi heyvanların elə duyğu orqanları var ki, insandan daha çox inkişaf edib. Amma demək olmaz ki, duyğular heyvanlarda daha çox inkişaf edib. Ona görə ki, yəni biz yəni insanın duyğu üzvləri 5-ində də sabit olaraq müəyyən dərəcədə yəni duyğu orqanları inkişaf etdiyinə görə biz heyvanların yəni səciyyələndirərkən qeyd edə bilmərik heç vaxt ki, duyğu orqanları. Çünki insanın praktik fəaliyyəti və ətrafa bələdləşməsi ilə müəyyən müasirələr, yəni müəyyən məşqlər nəticəsində insanda duyğu orqanları daha çox inkişaf etmiş olur. Yəni insanların duyğu orqanları heyvanlarınkindən fərqlənir. Bizdə bir yaxşı bir ifadə var, qeyd edirik ki, baxmağına hamı baxır, görməyinə hamı görmür. Hətta insanların da duyğu orqanları bir-birindən kəskin şəkildə fərqlənir. Bu da insanların müəyyən dərəcədə, yəni praktik fəaliyyəti, insanların məşqləri, insanların ola bilsin ki, müəyyən yəni ixtisası ilə, müəyyən praktik işləri ilə əlaqədar olaraq bu insanda özünü göstərsin. Biz duyğular haqqında danışanda onu da qeyd etməliyik ki, duyğular, yəni insan üçün çox əhəmiyyətlidir. Adicə biz görmə orqanı haqqında danışsaq, görmə ümumiyyətlə necə alınır? Qıcıqlanma gözün torlu qışasındakı kolbacıqları və çöpçükləri qıcıqlandırır. Qıcıqlanma deməli neyronlar vasitəsilə mərkəzi sinir sisteminin ənsə payına ötürülür. Aferin sinir vasitəsilə yenidən həmin üzvə, yəni gözə qayıdır, görmə baş verir. Yəni görmə baş verməsi zamanı, aktı zamanı kolbacıqlarda əgər zədələnmə yaranarsa insan aralıq rəngləri görmür, hər şeyi yəni ağ-qara görür. Çöpçüklər zədələndikdə insanda qarov xəstəliyi, yəni gecə körlüyü xəstəliyi, toyuq körlüyü deyirlər buna, əmələ gəlir. Ümumiyyətlə biz bilirik ki, yəni duyğu orqanlarının insan üçün çox böyük dərin əhəmiyyəti var. Təkcə görmə üçün onu deyə bilmərik ki, insan bəşər təcrübəsinə görmə sayəsində nail olub. Yəni biz biliklərimizi görmə sayəsində əldə edirik. Yəni görmənin, eşitmənin və digər duyğu orqanlarının fəaliyyət göstərməsi və alınması üçün müəyyən hədd lazımdır. Yəni müəyyən həddən, yəni biz həddindən artıq zəif qıcıqlayıcını qəbul edə bilmirik. Nə zəifi, nə də yəni həddindən artıq güclü qıcıqlayıcını duyğu orqanları qəbul edə bilmir. Burada artıq insanda ağrı duyğuları baş qaldıra bilər. Ümumiyyətlə duyğu orqanlarının insan üçün çox böyük əhəmiyyəti var. İstər eşitmənin, yəni eşitmənin də yaranması üçün qıcıqlayıcı müəyyən, yəni yenə də həddə olmalıdır. İstər dad bilmək, istər iyi bilmək, istər dəri duyğuları, lamsə duyğularının insan üçün əhəmiyyəti barədə yəni saatlarla danışmaq olar. İnsan üçün çox böyük əhəmiyyətə malikdir bu duyğular. Deməli, bu duyğu orqanlarını məşqlər, öndə də qeyd elədik, məşqlər vasitəsilə inkişaf etdirmək mümkündür. Təkcə onu qeyd etmək kifayətdir ki, məsəl üçün, musiqiçilərdə eşitmə bilir ki, eşitmə duyğusu səsin tembrini, hündürlüyünü, gürlüğünü təyin edir. Bu musiqiçilərdə daha yüksək olur. Yəni digər peşə sahəsində çalışan insanlarda da
yani peşelerinden asılı olarak, yani məşqlər sayəsində biz duyğu orqanlarını müəyyən dərəcədə nədir, inkişaf etdirə bilərik. Məsələn, degustatorlarda bu duyğu çox inkişaf etmiş olur. Digər, yəni bu qədər. Diqqətinizə görə təşəkkür edirəm. Nə qədər getdi?